Kazım hakimiyeti artık 9 ay keçirildi. Öz ərazisinə gələn yüklərin heç birindən xəbərdar deyil. Laçın koridoru Azərbaycanın birbaşa nəzarətində olmalı. Nə baxımdan? Buraya humanitar misiyayla gəldi. Bu sülh məramlı qüvvələrdir. Rusiya qüvvələri. Biz bilməliyik ki, bizim ərazimiz isə, bu Azərbaycan ərazisi, Rusiya bunu tanıyırsa, elə deyil mi? Dünya tanıyırsa. Bu əraziyə girən istənilən yük və şəxsiyyətlə bağlı bizim məlumatımız olmalı. Elə deyil mi? Öz ərazisinə gələn yüklərin heç birindən xəbərdar deyil ki. Laçın koridoru Azərbaycanın birbaşa nəzarətində olmalı. Nə baxımdan? Buraya humanitar misiyayla gəldi. Bu sülh məramlı qüvvələrdir, Rusiya qüvvələri. Biz bilməliyik ki, bizim ərazimiz isə, bu Azərbaycan ərazisi, Rusiya bunu tanıyırsa, elə deyil mi? Dünya tanıyırsa. Bu əraziyə girən istənilən yük və şəxsiyyətlə bağlı bizim məlumatımız olmalı. Biz onu qazanacaq, bilməliyik ki, bu kim nə gətirirlər, nə edir. Yadınızdasa, bir neçə gün əvvəl Azərbaycana İran maşınlarının Ermənistan nömrəsindən gəlib yük gətirməsi. Yəni, bu silahlı. Bəli, ona görə də İran notarıyır. Bəli, bunlar İranın hamısı silahlı, yenidən silahlandırırlar. Azərbaycan hakimiyyəti gecikir. Yəni, Azərbaycan hakimiyyəti bu məsələlərdə bilirsiniz, açığı iradə nümayiş elətdirəmir, zəruri iradə. Məsələn, bugün Azərbaycanın çoxdan haqqıdır ki, elə deyil mi? Əgər bu sözlərinə çönəkdəklər yerinə yetirməyibsə, məsələn, tutaq ki, Dağlıq Qarabağdakı erməni hərbi birləşməni çıxarmayıbsa, qaçqınların geri qayıtması üçün şərait yaratmayıbsa, elə deyil mi? Azərbaycan tərəfi tutaq mütləq ən azı, ən yüngül şəkildə, heç belə öz ərazisinə girən şəxslərin kimliyinlə maraqlanmaq hüququ. Bəlkə dünyanın terroristlarını yığıb yerinə gətirirlər buraya, deyil mi? Ancaq prezident dedi, Laçın koridoruna yuxarıdan nəzarət olur, kimlər girir, kimlər çıxır, hansı maşınlar girir, çıxır. Nə olsun ki, şəkilini çəkin, internet vasitəsindən oldu, nə demək? Biz bilirik, orada 25 min prezident onu deyəndən sonra, deyil mi? Xüsusilə sənin ərazinə, sənin nəzarətində olmayan insanlar və hansısa yüklər daxil olursa, mütləq bu məsələlərinə bağlısan, hansısa real adımlar atmalısan, bəyanatla iş qurtarmıraq, elə deyim bu. Yəni, bax, nə baş verir fikir verir? Bax, ki olaraq, Rusiya təminatçı tərəf qismindən çəkinərək geriyə tamamilə. Yəni, məsələni Ermənistanın razılaşmasının üstünə qoxdu, özü də faktı yarı regionda yerləşir. Prosesdə belə davam eləməlidir ki, illərlə davam elə bilməz axı. Azərbaycan tərəfi konkret müddətlərə keçməl. Məsəl üçün, Rusiyanın tələb edilməlidir ki, siz o yerdə bura yerləşməlidir, sənin əraziləri, erməni birlikləri tərk eləməlidir. Siz yerləşsiniz, onları tərk eləməyib. Müddə pozulub. Buna görə mən faktiki olaraq mənim ərazimə gələn, istənilən yükü nəzarət eləmək üçün, gələn insanların kimini müəyyənləşdirmək üçün, Laçın koridorunda o olsan yenə, sənin yanında da mən öz postlarımı qoyuram, deyil mi? Araşdırsın, birgə araşdırılsın, kimlər gəlir. Biz qadağa qoymuruq nə humanitar yüklərin, nə vətəndaşların ermənilərin oraya gəlib getməyə. Ancaq nəzarət edirik. Gələn bu ermənidir mi? Gələn bu humanitar yüklü mü? Bu məsələ mütləq baxılmalı. Azərbaycan prezidentinə biz göydən baxırıq, yerdən baxırıq. Bu qeyri-ciddi söhbətlər, açıq verir məsələ. Buna görə dövriyyə Türkiyə girməlidir. Türkiyə girməlidir və Azərbaycanın təhriki ilə girməlidir. Görürsən, necə olur Liviyada, digər yerdə hökumətlər müraciət edir ki, mənim ərazimdə gəl Türkiyədə, sülh yaradığına nəzarət edir. Azərbaycanın bu strateji müttəfiqlik sazişindən sonra da birgə hərbi bazanın yaradılması və ya Türkiyənin hərbi bazasının yaradılmasından bağlı məsələ həll olunur. Niyə? Azərbaycan tərəfinin çəkincəliyindən başqa bir şeydir.